Hansı zəmanədə yaşayırıq ki? Mənim əmim oğlunu, məşhur kəşfiyyatçı Leqem Əsgərov Ermənistanda zindanda saxlanılır. İkinci eyni balaca bir kənddən məşhur kəşfiyyatçı Ramiz, onun əmzadəsi Ramiz Əliyev Azərbaycan emitensinin təşkilatında saxlanılır. Ramiz Əliyev erməni əsirliyində olan qohumu Dilqəm Əsgərovla bənzər taleyi paylaşdığını deyir. O ötən il MTN əməkdaşları tərəfindən qasırmalısılıq adıyla tutularaq nazirliyə gətirildiyini bildirir. Keçmiş kəşfiyyatçı maddi imkanı zəif olduğundan ara sıra Gürcistandan qızıl gətirib, yaşadığı Gəncə şəhərində və başdakı tuşanlarda onları satmaqla ailəsinin ehtiyaclarını qarşılayırmış. Buna görə o 6 ayını MTN-in təcrübəxanasında keçirməli olub. MTN-də 3 ay qalandan sonra mənə nə evlə görüş verdilər, nə tutulandan 3 ay müddətinə qədər bir telefon zəngi verdilər. 3 aydan sonra mənim vaxtım artıranda ki, məhkəməyə getdik, Səbali rayonunda gərək ki, məhkəmənin 3 ayda müddəti artıranda, mən onda bildim ki, bu məni də əlavə 3 ay saxlayırlar, 389 qram qızıldan ötürü, bu boyda lüqotlarım, mənim güzəşlərim, mən vətəni qorumuşam, məni bir dənə Suriyadan gəlmiş işçi ilə saxlayırlar. Ramiz Əliyev zaminə buraxılmaq üçün İstintaq İdarəsinin müstəntiq qrupunun rəhbəri Yasin Məmmədovun ondan 100 min manat tələb etdiyini deyir. Ramiz Əliyev deyir ki, Yasin Məmmədov Mərkəzi Seçki Komissiyasının sədrinin müavini Natiq Məmmədovun qardaşıdır. O bu ilin martında ölkə başçısı İlham Əliyevin sərəncamı ilə əliyyə mayor rütbəsinə qaldırılıb. Mən birinci elə başa düşdüm ki, bu 10 min deyir. Dedim 10 min, hələ mən 10 mini yüksək bilirəm. Dedim nə 10 mini, 100 min. Bura polis idarəsidir sənin üçün. Çığıra-çığıra deyirəm ki, Yasin müəllim, mən erməni samolyotu vurmuşam, Azərbaycan samolyotu vurmamışam, nə 100 min? O, əlim təzdən qayıtmaya belə tutur ki, Azərbaycan samolyotu vursaydım ya 300 min deyərdim, ya 400 min. Demə, Azərbaycan texnikasını vursam, MTN-də pulla qutararam, dedə əlbət ki. MTN-dən sonra 3 ay Gəncədə həbsxanada saxlanılan Ramiz Əliyev 5 il şərti azadlığa buraxılıb. Onun sözlərinə görə təcrübəxanada saxlanılarkən qızıl satdığı şəxslər nazirliyə gətirilib və yüksək məbləğdə pulun qarşılığında sərbəst buraxılıblar. Onlardan 14-ünün evində axtarış aparılıb. Ramiz Əliyevin əsas narahatlığı həmin şəxslərlə bağlıdır. Ki bu 14 nəfərin verilən əziyyətlər bu araşdırılsın. Mənim hər hansı bir dəqiqə gecə yatamıram. Uşağımdan qorxuram. Ya MTN qorxusu da bir tərəfdən və o yoldaşların qorxusu da bir tərəfdən. Bunların bəziləri mənə dəstəkdirlər. Ki, sən şikayət ver, bizi çağırsalar, biz də deyəcək. Bizdən nə qədər pul alınır, bizi necə incidiblər, malımızı necə saxlayıblar, bizi zəlil qoyublar. Amma bir neçəsi bu dəqiqə deyikət edir. Mənim bu töhmətdən çıxardım, xahiş edirəm, cənab prezidentədir sözüm və yüksək vəzifə sahiblərinədir sözüm, gücü çatanlaradır sözüm. Bu yoldaşlar, yəni bu xəcalətçilikdən mənə çıxardım.